Salam, səhifə 104-də həqiqi ölçü və şəkildəki ölçü mövzusunda iki məsələm var. Bu məsələlər miqyas məsələləridir, yəni real həqiqi ölçülərin kiçildilməsi. Hər hansı bir yerin, hər hansı bir şeyin planını çəkərkən, şəklini çəkərkən, onun həmin varlığın ölçüləri eyni dəfə kiçildilir. Yəni, hündürlüyü neçə dəfə kiçildilirsə, eni də o qədər kiçildilməlidir. Məsəl üçün, siz əgər bir şeyin planını çəkəndə, binanın planını çəkəndə onun uzunluğunu 100 dəfə kiçildirsinizsə, planın düzgün alınması üçün məcbur enini də 100 dəfə kiçildilməlisiniz. Yəni, enini uzunluğunu 100-ə bölürsünüzsə, enini də 100-ə bölməlisiniz. Və yaxud da ki, planın miqyası verilib, yəni planda göstərilir ki, həqiqi ölçülər 1000 dəfə kiçildirib. Onda siz plandakı ölçülərlə həqiqi ölçüləri tapa bilərsiniz. Əgər bir şeyin uzunluğu planda 2 cm-dir və miqyas göstərilib ki, siz 1000 dəfə kiçildirib, siz onda həmin o 2 cm-i 1000-ə vuraraq həyatdakı ölçünü, yəni həqiqi ölçünü tapa bilərsiniz. Necə ki, birinci məsələdə göstərir ki, 1 mm reallıqda 100 km məsafəyə uyğun gəlir. Mən indi bütün məsələni oxumuram. Burada şəkildə göstərilən ölçülərdə 1 millimetrimiz həyatda 100 kilometr məsafəyə uyğun gəlirsə, bizdən onu ölçməyimizi istəyir və biz məsafələri ölçürük. 4 santimetr. Deməli, Bakı ilə London arasındakı məsafə tapaq. Bakı, London. Bakı ilə London arasındakı məsafə tapdıq ki, 4 cm-dir və 1 cm-imiz 10 mm olsa, 4 cm 40 mm olacaq. Onda 1 mm-imiz əgər 100 km-ə uyğun gəlirsə, 1 mm-imiz 100 km-ə uyğun gəlirsə, 40 mm-i tapmaq üçün 40 mm-i tapmaq üçün 40-ı vuracağıq 100 km-ə. Bu da 4000 kilometr edəcək. Deməli, Bakı ilə London arası 40 vurulsun 100, o da bərabərdir. 4000 kilometr edər. Sonraki, Bakı ilə Moskva arasında məsafəni ölçək. Bu da 2 santimetr edər. Və Bakı ilə Moskva arasındakı məsafəni ölçəndə Bakı. Tapdıq ki, 2 cm-dir və bu da 20 mm edəcək. 20 mm-i vururuq 100 km-ə. 20-ni vururuq, 100 mm yazmaq ehtiyacı yox idi. 20-ni 100 km-ə vururuq. 20-ni, yəni mm-i bura yazmayın. Bu da 2000 km edər. Deməli, reallıqda, həyatda Bakı ilə Moskva arasındakı məsafə 2000 km-dir. Sonra Bakı, Urumçi. Ölçdünüz 3 cm, yəni 30 mm olur. Yazırsınız Bakı, Urumçi. 30 mm eləmişdi. Deməli, 30 dənə 1000 reallıqda 100 km-dirsə, 30 dənə 100 var və 30-u 100-ə vuranda 3000 kilometr eləyər Bakı ilə Urumçi arasındakı məsafə. Sonra Bakı qaldı, Bakı-Dubay, onu da ölçürük və bu da təxminən 2 cm olur. 2 cm götürək, 20 mm eləyir Bakı ilə Dubay arasında yenə Bakı, Dubay və 2 cm, yəni 20 mm-i də vururuq 100 km-ə. Bu da 2000 km edər Bakı ilə Dubay arasında həqiqi ölçü. Deməli, bu miqyası biləndə bilmək üçün, deməli, hər ölçünü, hər mm-i əgər burada 100 km məsafəyə uyğundursa,
Miqyas tapmaq üçün gərək 100 kilometri çevirəsiz. Bu əlavədir, bunu yazmırsınız əslində. İzahat verirəm sadəcə. 100 kilometri çevirirsiniz millimetrə, o da eləyir 1 kilo, 1 metrə çevirsəz 100 min metr eləyir. Sonra da onu bir də minə vurursuz 100 milyon eləyir. Deməli həqiqətdə həqiqi ölçüləri milyon dəfə, 100 milyon dəfə kiçildiblər olub buradakı plan. Gəlirik ikinci məsələyə. İkinci məsələ deyil. Film və zürafənin real ölçüsü şəkildə ölçüdən, çəkildəki ölçüdən 100 dəfə böyükdür. Deməli biz burada şəkildə filin və zürafənin ölçüləri 100 dəfə kiçildib. Yəni miqyas burada bilinir ki 100-dür. Yəni buna tam bir 100 yazılmır, amma bir miqyas odur ki bir bölünsün. Miqyas bu cür yazılır xəritələrin küncündə. Əgər 100 dəfə kiçildibsə bir bölünsün 100 yazılır. Xəritənin küncündə və yaxud da planın küncündə yazılmış bir bölünsün 100 onu göstərir ki ölçülər 100 dəfə kiçildilib. Burada da şəkildəki ölçüdən 100 dəfə böyükdür deyir. Heyvanların qeyd edilmiş olunmuş ölçüsünü xəttkeşlə ölçməklə uyğun real ölçünü müəyyən edin. Nə edirik? Xəttkeşlə onun enini, yəni filin hündürlüyünü ölçürük. Bu da təxminən 33 mm edir fildə. Filin hündürlüyü. Hündürlüyü 33 mm-dir və 100 dəfə böyüdürsə həqiqi ölçü şəkildəki ölçüdən 33 mm-i biz 100-ə vururuq. Bu da 3300 mm edir. Və bunu metrə çevirəndə 3 metr 3 desimetr yazaq. Çünki 3000 millimetr, 1000 millimetr 1 metrdir. 3000-in içində də 3 metr var. 300 millimetrdə desimetrə çevirə bilərik. 3 metr 3 desimetr yaza bilərik. Bu filin hündürlüyüdür. Filin belə deyək uzunluğunu ölçək. Bu da təxminən 43 mm götürürük. Əslində dişlərin saymasaq 40 mm tapa bilər. Biz şəkli bütöv götürək. 43 mm və biz onu 100-ə vururuq. Bu da 4300 mm-dir. Bu da 4 metr 3 desimetr edəcək. Bu da filin uzunluğu. Gəldik. Zürafədə də həmin işi görürük. Zürafədə zürafənin hündürlüyünü, yəni ölçək, bu 47 mm göstərir. Deməli, zürafə 47 mm və bunun 100 dəfə böyüdürük. 4700 mm edir. Bu da 4 metr 7 desimetr yazılır. Sonra zürafənin digər ölçüsü 22 santimetr yazaq, millimetr yazaq. 22 millimetr. Bunu da 100-ə vurduqda 2200 mm edir ki, bu da 2 metr 2 desimetr edər. Siz ölçüləri yuvarlaq da yaza bilərsiniz. Yəni 47 yox, ya 50 mm və yaxud da 45 mm yazıb da hesablaya bilərsiniz, amma xəttkeşlə ölçüşdə dəqiq ölçü budur. Səhifə 104 bu qədər.